Mədinov Mehman Bala Həsənoğlu. 2009-cu ildə atama məxsus olan Sumqayıt şəhəri 51-ci məhəllə ev 64-ü. Əmrah Banca girov qoyub və bancdan 20 min manat məbləğində pul alıb. 20 min manat məbləğindən Əmrah Bancda Əmrah Bancın işçisi Mübariz atama 18 min manat pul verib və 2 mini saxlayıb özündə. Həmin o 18 mini atamla bərabər Binəqədiyə biz qaz çəkmişik və həmin o pulu da ora sərf eləmişik və biz Əmrah Banca 14 minə yaxın pul ödədik və qalan hissəni biz Binəqədiyə çəkdiyimiz qazda bizə pulu gecikdirdiklərinə görə bizdə də bankda gecikmələr oldu və o gecikmələrə əsasən bizim pulumuzu faiz yazdı. Faizin yazdıqdan sonra Əmrah Bank gəldi və 2009-cu ildə ev banka qoyulub. 2012-ci ildə gəldilər, bizi evdən qeyri-qanunsuz yollarla evdən çıxartdılar və evin əşyaları evdə qalmaq şərti ilə bizi evdən çıxartdılar. Evdən çıxardandan sonra 2012-ci ildən ta 2019-cu ildə mən və yaşlı anam atamla kirayələrdə qalırıq. Hal-hazırda cənab prezidentimiz İlham Əliyev gözəl bir sərəncam çıxardıb, gözəl bir sərəncam imzalayıb ki, problemli kreditlər. Mənim də bu problemli kreditimə görə mən buradan cənab prezidentimiz İlham Əliyevə səslənirəm və ondan xahiş edirəm, bizə bu işdə dəstək və kömək olsun. Əmrah Bankın işçisi Mübariz adlı şəxsə çox bildirdi ki, biz bu pulu ödəməyə hazırıq. Bizim banka 7000, 8000-ə yaxın borcumuz qaldı və o faiz yazdı. Faizi ilə 14500 biz milli bankdan kağıt çıxartdıq və bizim 14500 banka ödənişimiz var idi faizi ilə bərabər. Və bank isə bizdən 20000 manat istədi, sonra daha sonra 25000. Daha sonra 30 min manat məbləğində pul istədi, qeyri-qanunsuz yollarını sürdürdü bizə qarşı və yükləmələr getdi. O yüzdən biz o məbləği ödəyə bilmədik və bizi evdən çıxartdılar çölə. Cənab Prezidentimiz İlham Əliyevdən çox xahiş edirəm öz adımdan və ailəmin adından ki, bizə kömək olsun, bizə dəstək olsun, biz evimizi qaytaraq özümüzə və evimizə yığışaq. Hətta cənab prezidentimiz İlham Əliyev belə bir qərar da çıxartmışdı ki, bir vətəndaşın bir fərdi evi olduğu halda kimsə onu incitməsin və kimsə onu evindən çölə çıxartmasın. Amma Əmrah Bankda Mübariz bunlara baxmayaraq, heç kimi saymayaraq, qeyri-qanunsuz yollarla bizi evdən çıxartdı, bizim 200 min manatlıq evimizi 60 min manata satdı başqa bir vətəndaşa. O vətəndaş da Əmrah Bankın işçisidir. Əmrah Bankın işçisinə sataraq evi 60 minə 30 min özü götürdü bank. 30 min də bizim adımıza qoydu ki, gedin onu götürün, vəssalam. 5 ildir bu iş məhkəmələrdə. Məhkəmələrdə Nəsimi rayon məhkəməsini biz utduq. Hakim bizə qərar verdi. Hakim bizə qərar verməyinə baxmayaraq, biz evə yığışdıq və evdən bizi polislə falan gəldilər, qorxu, hədə, bizi evdən yenə təkrar çıxartdılar. Və Əmrah Bank dedi, gedin hara şikayət edirsiniz, eləyin. Mən heç kimə baxmayaraq bu evi sizdən almışam və arxasında da dururam. Buradan bir iki Azərbaycanın gənc vətəndaşı kimi cənab prezidentimiz İlham Əliyevdən xahiş edirəm, evimizi qaytarmaqda bizə kömək olsun. Və bugünkü gündə həmin o 14500 manatı biz banka ödəməyə hal-hazırda hazırıq. Bank bir ödənişlər zamanı mənim atam bankın keçmiş müdürünə 2000 manat məbləğində pul verib və o bankın müdürü o 2000 manatı cibinə qoyub və həmin o çeki də verməyib. Hal-hazırda bizim banka 14500 manat borcumuz var. Bankın da
mübariz işçisi başqa bir işçisinin adına keçirdib evi. Amma 5 ildir ki evdə yaşayış yox. 5 ildir qapı qıfıllı və biz gedək evi də çəkiliş eləyək, mən evi də sizə göstərim. Buradan təkrar səslənirəm cənab prezidentimiz İlham Əliyevdən. Xahiş edirəm ki, evimizi qaytarmağa bizə köməli eləsin. Baxın, bu evdir 14.500 manatdan ötəri, bu ev 60.000-ə hərraca çıxıb, qeyri-qanunsuz yollardan hərraca bizə iştirak eləmədən 14.500 manat borcdan ötəri evimiz əlimizdən aldı. Xahiş edirəm, artıq dərəcədə cənab prezidentimiz İlham Əliyev bizə kömək olun. Bu evi bizə qaytarmaqda bizə kömək olun. Artıq dərəcədə xahiş edirəm.